Ermənistan Naxçıvanla sərhəddə növbəti oyununu oynamağa çalışır. Belə ki, İravan Çərki kəndi ilə Naxçıvan arasında yerləşən Arazdəyən kəndində metallurgiya zavodu inşa edir. Ermənistan mətbuatının məlumatına görə, metallurgiya zavodu GTB Steel şirkəti tərəfindən tikilir. Mediyaya açıqlama verən GTB Steel Holding'in direktoru Tiran Akopyan bildirib ki, ildə 250 min ton armatur istehsal edəcək zavodun tikintisinin ilin sonunda tamamlanması planlaşdırılır. Sənaye müəssisəsinin gələcəkdə bölgə, eləcə də azərbaycanlılar üçün ekoloji problem yaradacağı gün kimi ortadadır. Bəs görəsən atılan addımın hansı siyasi hədəfləri var? Maraqlıdır ki, ərazidə üstəlik Amerika Birləşmiş Ştatları bayrağı qaldırılıb. Və dəqiqləşdirilməmiş sərhəddə tikilən zavodun işçiləri əsasən hindistanlılardır. Üstəlik adı çəkilən şirkət Sri Lanka qeydiyyatlıdır. Digər məlumata görə isə zavod Hindistan əsilli Bobby Kanga aid olan Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən CS Global Investments və sahibi Ermənistan vətəndaşı Grigor Ter Qazaryan olan Virtual Funding şirkətinin investisiyası hesabına inşa edilir. Siyasilərin fikrincə, ABŞ öz şirkətinin investisiya qoyduğu ərazilərdə hər hansı konfliktin olmasına qarşı olduğu halda İravanın məhz həmin ərazidə ABŞ bayrağını qaldırması Azərbaycanın Kərki ilə bağlı mümkün planlarının önünü kəsməyə planlaşdırıb. Ərəb saçına dönmüş hadisələrin fonunda 44 günlük müharibədə özünə əl qatan Tehran isə, necə deyərlər, 10 addımlığında əzəli və əbədi düşməni qəbul etdiyi ölkənin bayrağının dalğalanmasına göz yumur. Bu azmış kimi, hazırda Moskvada qərbi, xüsusilə Ukrayna müharibəsində Vaşinqtonu qarşı cəhbə elan edib, ancaq bir tərəfdən də Rusiyanın Zəngəzurda konsulluq açmaq planlarından danışılır. Politolog Elxan Şahinoğlu deyir ki, Ermənistan özünə yeni problem yaradıb. Onun fikrincə, Azərbaycan zavodun tikilib başa çatmasına imkan verməyəcək. O vurğulayıb ki, Ermənistan zavodu sərhəddə inşa etməklə Azərbaycanla gərginliyə başqa dövlətləri də qatmaq istəyir. Siyasi şərhçi Əziz Əlibəyli isə bildirib ki, Ermənistanın məqsədi Azərbaycan-Türkiyə münasibətlərinə və Bakının Zəngəzur və Kərki hədəflərinə qarşı blok yaratmaqdır. İndiki şəraitdə həm də Ermənistan bu adım ona görə göz yumurlar ki, artıq indi də Amerikanın bayrağı altına toplaşmaq və onun şirəsini çəkmək niyyətindədirlər ki, müdafiə çətirini biraz da ABŞ-ın nöqteyi nəzərindən qursunlar, bir Rusiyaya qarşı, hadisa təxminən belə deyək. Ermənistan çox təhlükəli bir xarici siyasət xətti yürütməkdədir. Həm Göyçə zonasında Avropa İttifaqının çətiri altında Fransız əskərlərini gətirib yerləşdirir, Cənub zonasında İran əskərlərini, Rusiya, Türkiyə sərhədi boyuncadır, bir tərəfdən də Amerika əskərləri gəlir və bu artıq nə deməkdir? Bu təxminən daha öncə gördüyümüz bir dejavi deyil, senarın təkrarıdır və yaxın zamanlarda, yaxın 10 illikdə Suriya prosesində həmin aktorların eyni anda iştirak eləməsi məsələsi önə çıxır. Əziz Əlibəyli onda vurğulayıb ki, İravan çox təhlükəli xarici siyasət yürütməkdədir. Siyasi şəxsi onda əlavə edib ki, bölgədəki proseslərdə maraqlı rəng Azərbaycanın iştirakı ilə yaranacaq. Görünür bu Ermənistan, həm İranı, həm Rusiyanı, həm də ABŞ-ı bölgəyə çağırmaqla Azərbaycanın və Türkiyənin Zəngəzur dəhlizi və Kərki məsələlərində qətiyyətini azaltmağa çalışır. Fuad Sadıqov, APA TV.